2016. il 2 aprel saat 12. Müdafiye Nazirliyinin resmi məlumatı. Düşmənlə döyüşlərdə silahlı qüvvələrimizin 12 hərbi qulluqçusu şəhid olub. Erməni mövqelərinə aviasiya zərbələri zamanı əməliyyata cəlb olunan bir ədəd Mi-24 helikopteri düşmən tərəfindən vurulub. Bir faiz də olsa, mən bilirəm ki, sağ qalmaq, mənim yoldaşım bilirəm ki, sağ qalar və öz yoldaşlarına da kömək edər. Onu mən bilirəm. Amma həmin o 1% olmadı. 2016-cı il aprelin 11-i idi. Ermənistan və Azərbaycan qoşunlarının təmas xəttində baş vermiş son hərbi əməliyyatlarda Mi-24 helikopterinin vurulması zamanı şəhid olan pilotlar Mayor Urfan Vərizadənin, Mayor Təbriz Musazadənin, Baş Leytinant Bəkir İsmailovun, eləcə də Polkovnik Leytinant Murad Mirzeyevin aprelin 11-də Müdafiə Nazirliyinin təlim və tədris mərkəzində vida mərasimi keçirilib. Urfan Vəlizadə göstərdiyi qəhrəmanlığa görə ölümündən sonra Azərbaycan bayrağı ordeni ilə təltif edildi. 1978-ci il noyabrın 1-də anadan olmuşdu. 2016-cı il aprelin 2-sində şəhidlik zirvəsinə yüksəldi. 37 yaşı var idi. Urfan Vəlizadə kimi insanlar şanlı tariximiz və zəfər dolu gələcəyimizdir. Gələcəyin qəhrəmanları belə insanlardan nümunə götürür. Urfanın hazırladığı dərsliklərdən hələ çox nəsillər biliklər qazanacaq.